Dara öz musiqisini kamança alıştırıbdı. Kamançada hansı melodiyalar yaxşı alınır, çıxır, səslənir. Kamançadakı yaradanlar yaradıbdı, bunun nəsil tarixi düzdür. Uyğurlardan gəlir. Kamançanı onlar orada yaradıblar. Və yayılıb ta ki oradan Srednya Aziya ölkələrinin hamısına, oradan gəlib ta ki Türkiyəyə, İrana, necə Azərbaycana da gəlib çıxdı, Ermənistana da gəlib çıxdı. Necə ölkələrdə olmuşam, mən çalmışam, mütləq gəlib kamançıya baxırlar ki, bu səsdən nə var ki, bu belə təsirlidir. Bax, görürlər ki, mən nə əlavə eləmişəm, nə eləmişəm orada. İnanmırlar ki, bu instrumentin öz səsidir. Amma əslində də odur. İnstrumentin səsi elə instrument səsidir. Hamı da eyni cür səslənər. Amma ürəyin səsi olsun gərək. Gərək o musiqini ürəyindən, süzgəsindən keçirəsən ki, öz səsini alın. İtaliyadan gəlmişdilər. Məni də çağırdılar, mən də çaldım olaraq operada. Qulaq astılar, sonra siz inanın, neçə nəfər olar gəldilər səhniyə. Konsert qutarandan sonra kamançanı götürdülər, baxdılar belə. Diqqətlə çox. Çox dedilər, biz təəccüb qalmışıq. Axı, İtaliya dünya musiqisinin konservatoriyasıdır. Bu alət bizdə niyə yoxdur? Bir dəfə olmayıbdı ki, deyəm ki, bu səfər çaldım, xoşuma gəldi, razı qaldım. Hələ də razı deyirəm. Hamı razıdır, özüm razı deyirəm. Bilirəm ki, mən bundan da yaxşı çala bilərəm. Bundan yaxşı ola bilər. Hələ ürəyim doymamışam, eyrəm. İki, razı qalmamışam, razı qalmamışam. Yox, bundan yaxşı olmalıdır, bundan yaxşı olmalıdır. Mən indi bir şey çalım, ondan sonra mənə bir 5 dəqiqə keçsin, dirən onu bir də çaldım. Mən dünyada onu çala bilmərəm. O keçdi, getdi o şey, uçdu, dağıldı. Mən çalaram həmən muğamı, həmən mahnını. Ondan pis də ola bilər, ondan yaxşı da ola bilər. Amma onun özü olmayacaqdır. Çünki o dirəm də o şairli kimidir, gəldi, getdi. Bu gün mən artıq 45 ildir ki, musiqi alətlərinin hazırlamaqla məşğulam. Buna baxmayaraq ki, mən 30 il indiki Neft Akademiyasında, Üzv Kimya Kafedrasında müasir oxumuşam. 90-95-ci illərdə professor vəzifəsində çalışmışam. 4 il bundan əvvəl Habil müəllim eşitdi ki, mən tarda yeniliklər eləmişəm. O mənim yanıma gəldi. Dedi ki, bizim musiqi alətləri ona görə Avropada hörmətsizdir ki, onların səsi stabil deyil. Xüsusən kamançanın və ömrü gödəkdir. Mən bir elmi cəhətdən bu məsələyə yanaşdım və çox tezliklə məsələni aydınlaşdırdım ki, nə üçün kamançanın səsi stabil olmamalıdır. Mən Habil müəllimin qoyduğu iki problemin dalınla getdikdə tədricən deməli 11 problem meydana çıxdı. Onların hamısını biz həll elədik. Onun biri haqqında mütləq demək lazımdır. Məsələ burasındadır ki, baxın. Bu, köhnə ustaların, çox olsun ki, erməni ustaların Bakıda, Azərbaycanda yonduğu kamançalardır. Bunları formalarına fikir verin. Nə qədər fərqlidir xaricdən, o qədər də daxildən fərqlidir bunların formaları. O qədər bunların çəkiləri fərqlidir. Deməli, 2000 ildə nə qədər kamançı hazırlanıbsa, kim hazırlayır, hazırlasın, iki eynisi yoxdur, ola da bilməz. Çəkisinə görə də, ölçüsünə görə də, tembirinə görə də, səs imkanlarına görə də. Bu isə yaratmazdır. Kamança bir alət kimi standart olmalıdır. Məsələn, siz bilirsiniz ki, skripkalar 4 standartda buraxılır. Bəs niyə biz standartlaşmayaq? Ona görə də mən, deməli, bu problemi həll eləməkdə ötəri, tamamilə yeni texnologiya yaratmağa məcbur oldum. Beləliklə də ən, deməli, mühüm problemlərdən biri olan standartlaşma problemini də biz həll eləyə bildik. Bugün kamança bütün başqa dünyəvi alətlərlə bir sırada mən alətəm deyə bilər. Çünki onun stabil səsi var, standart ölçüləri var. Bu 11 problemin həllinə mən 11 patent almalıyam. Özü də bağlı patentlər.
ki, mən sonra onları müxtəlif məsələ musiqi alətləri fabriklərinə sata bilim. Lakin mən buna mənim nə vaxtım yoxdur, nə imkanım yoxdur, nə də həvəsim yoxdur. Bunların hamısını mən bir dəfə hazırlamışam, artıq material var. Onların hamısını bir mətbuatda, bir məqalədə çap eləyəcəyəm və sonra həmin o məqaləyə patent alacağam. Munis bir dəfə mənim yanıma gəldi, dedi ki, bəs mən Uyğurların kamançasını görmüşəm. Onlarda deməli bu cür vəziyyətdə deşiklər açırlar özü də cərgə ilə və deyirlər ki, böyük əhəmiyyəti var. Mən də bu hazır kamançanı götürdüm. Munisin iştirakı ilə bunları deşdik. Və deşdik nəticədə bu doğrudan da olduqca gözəl səs imkanları əmələ gəldi. Olduqca xoşa gələn tembir meydana çıxdı. Məndən qabaq odunçular məşğul olublar da bu işlə. Babası nə cür eləyibsə, nəvəsi də o cür düzəldib. Ona görə də səhv 2000 il təkrar olunub qalıb. Mən bu işə elmi gözlə baxdım və problemləri bir-bir aşkarladım. Aşkarlandıqdan sonra da problem görünəndən sonra aydın onu həll eləmək o qədər də çətin problem deyildi şəxsən mənim üçün. Yeni bir problem istər ermənilər tapsın, gürcülər tapsın, kim tapır tapsın, elan eləsinlər, kim həll eləyər eləyər. İndi biz mi eləyərik, başqası mı eləyər? Bunun fərqi yoxdur. Bu bəşər mədəniyyətinin inkişafından söhbət gedir, getməlidir. Və burada dava yeri deyil əslində bir-birə köməkdən söhbət getməlidir. Və biz həmişə hazırıq xamir köməyi etmək üçün. Mənim indi yaratdığım bu texnologiyadan istifadə eləsinlər, ermənilər düzəltsinlər, daha keyfiyyəli kamançalardan istifadə eləsinlər.